Meksikanın qərbindəki Nayarit ştatında magistral yolda yanacaq daşıyan avtomaşının partlaması nəticəsində azı 12 nəfər ölüb, bir nəfər yaralanıb. Bu barədə Regional İctimai Təhlükəsizlik İdarəsindən bildirilib. İlkin məlumata görə maye qazını daşındığı qoşqulu yük maşınının sürücüsü idarəetməni itirib, maşın yuvarlanaraq partlayıb. Partlayış nəticəsində 3 avtomobil tamamilə məhv olub. Hadisə səbəbindən Təpik və Ovadalaxara şəhərlərini birləşdirən magistral yolda hərəkət iflic olub.